Son zamanlar haberlerde iki sözü tez eşitledik. Bunlar delimitasiya ve demarkasiyadır. Ermənistanın baş naziri Nikol Paşinyan Azərbaycanla sərhəddin demarkasiyası və delimitasiyası ilə bağlı açıqlama verib. Haqqında danışdığım terminlər dövlət sərhədlərinin müəyyən edilməsi ilə bağlıdır. Onların mənaları yaxın olsa da fərqləri də var və bu fərqləri bilsəz yaxşıdır. Belə ki, delimitasiya sənəd üzərində sərhəddin müəyyən edilməsidir. Yəni bu zaman iş yalnız xəritə üzərindəki qeydlər vasitəsilə görülür. Delimitasiya. Demarkasiya isə birbaşa olaraq ərazidə bölgünün aparılmasıdır. Proses məhz demarkasiya ilə yekunlaşır. Yəni delimitasiya prosesi məhz demarkasiya ilə yekunlaşır. Hələlik bu qədər. Növbəti görüşlərədək.